Yəqin ki, fonda eşidirsiniz. Gözəl bir piano səsi, sədası gəlir. Mən ifaçımıza istəyirəm, yaxınlaşım. Hal-hazırda bu dəqiqələrdəki qonağımız bir çox festivallarda uğur qazanmış, Azərbaycanımıza, musiqimizin adına layiq şəkildə çıxış etmiş, gənc, amma çox istedadlı və perspektivli piyanoçularımızdan biri Leyla xanım Kərimlidir. Leyla, sabahın xeyir olsun qızım. Sabahın xeyir. Xoş gəlmişsən proqramımıza. Çox sağ olun. Mən sənin haqqında söylədim, amma mən istərdim ki, bu fəaliyyətin, son işlər, çıxış elədiyin beynəlxalq müsabiqələr haqqında bir qısaca, ümumi bir tamaşaçılarımıza məlumat verərdim. Bəli, bu il məni İspaniyaya çağırıblar, çünki birinci yeri Bu il deyəndə 2022-ci ildə. Bəli, 2022-ci ildə, bəli, üzümüzə gələn ildə İspaniyada musiqi festivalına dəvət ediblər. Birinci yer qazandığıma görə. Bəs birinci yer hansı festivalda qazanmışdın? Birinci yerdə World Art Games-i İspaniyanın oyununda qazanmışdım, musiqi festivalında, bəli. İndi də İspaniyaya dəvət ediblər. Nə gözəl, nə gözəl. Çox sağ olun. Həmçinin də bizdə 16 dekabr Vaqif Mustafazadın məktəbində bizdə konsert keçilmişdi. Anım günə həsr olmuş. Orada da Mart əsərini ifa etmişdim. Ümumiyyətlə, hədəflərin nədir? Sırf bu sənət üzərində artıq bəlli bir yaşım var. Artıq öz, belə deyək, gələcəyi özün qərar verə biləcək bir haldasam, mən belə düşünürəm. Özdə bir az kulistə söhbət elədik Leyla ilə çox belə net, qətiyyətli fikirlər var, addımlar atır. Planların nədir, gələcək planların, hədəflərin nədir? Musiqi ilə mən həmişə məşğul olacağım, amma arzum həkim olmaqdır. Mən də Leyla, sən deyinəndə, mən də danışıram, deyirəm ki, musiqçi fəlan, çox gözəl, amma həkim olmaq istəyirsən. Ona qərar vermirsən, hansı sahənin həkimi, nə həkimi, belə deyək. Bəli, göz həkimi olmaq istəyirəm. Göz həkimi. Sən bizim İslam Səfərlinin, bizim gözəl yazıçılarımızdan biri, onun bir əsəri var, göz həkimi. Bilmirəm, baxmasan ya yox, baxmamsansa, var internet portallarında qurub baxa bilərsən, çox maraqlı əsərdir və bizim aktorlarımız o əsəri çox gözəl ifa edirlər. Bir göz həkimindən söhbət gedir. Həm yaşlı nəslin, həm də gənc nəslin göz həkiminə və hadisələrdə bu cür. Mən tövsiyə edərdim sən o filmə baxasan, bu stomatologiya sahəsinə biraz da sarılacaqsan, biraz da sevəcəksən o sənəti. Sənə uğurlar arzulurum. Mən tamaşaçılarımızın nəzərində çatdırım ki, Leyla, mən niyə dedim perspektivli? Bildiyim qədəri Leyla 4 dil bilir. Üç dildə öyrənirsən. Hansı dillərdir, deyə bilərsən mi bizə? Mükəmməl, belə deyək, bilirəm, yaxşı bilirəm. Azərbaycan dilini, rus dilini, ingilis dilini, türk dilini, öyrənirəm alman dilini, fransız dilini və ispan dilini. Ay, sağ ol, İspaniyaya gedəcəksən. Bəli, İspaniyanı deyə öyrənirəm. Hazır ol. Hansı şəhərdədir? Paytaxt Madriddədir, bilmirsən? Bəli. Madriddə olacaq. Madriddə olmaq. Lap yaxşı. Sənə uğurlar arzulayıram. Çox sağ ol. Təşəkkür edirəm ki, bu səhər gəldin studiyamıza. Bax, belə fikirlərini bizimlə bölüşdün. Hər halda sənin yaşıdların üçün bir növ ibrətdə oldun. Onlara da mən tövsiyə edirəm ki, bir neçə mən evdə evlatlarıma da deyirəm, da indi böyülər bağışlasın, Leyla. Onlara da deyirəm, bir neçə dil öyrənin və həmişə, həmişə Azərbaycanımızı irəli aparın. Leyla da bax, belə gənclərimizdən biridir. Leyla, sonda bizim üçün nə ifa edəcəksən? Vaqif Mustafazadənin Mart əsərini. Mart əsəri, hə, maraqlı əsərdir. Deməli, həm evlərimizdə, həm də studiyamızda tam sakitlik bu gözəl əsərin seyrinə dalırıq hamımız. Buyurun.